Okey dostlar, gəlin deməli serverlərdən birini server 2016-nın domen kontrol eləyək. Bunu isə bu ikinci server isə bizdə ikinci server var. Bunu isə klient kimi o həmin serverə qoşaq. Həmin domenin üzvü olsun. Baxın, indi bu serverdə server 2016-da mütləq bu domendədirsə, əmin olun ki, bu domendə deyil. Okey, bu domendə deyil. Sonra bunun IP-lərini yoxlayırıq. Bunu biz domen kontrol eləyəcəyik. Bunun IP-lərini yoxlayırıq. Baxırıq ki, IP-ləri normaldır. Bu özü domen kontrolerdir. Görürsüz? Yəni domen kontrol kimi olacaq. Bu mon IP-sidir 48, maskasıdır, gateway-dir və özü DNS server kimi özünü qeyd edib. Əla. Və bu client serverdə, bu serverdə isə həmin bizim bayaqki hansı serverimiz ki, domen kontrol olacaq, SRV 2016. Onun IP-sini qeyd etməliyik. Fikir versin, bax burada bu serverdə. Görürsüz, IP-lər biraz fərqlidir. Bunu biz dəyişməliyik, eləməliyik 48, bizim DNS server kimi DNS serverimiz olacaq 48. Bunu da buradan yığışdırırıq. Okey, bizim bu SRV 2016 serverimiz, həmin serverin IP-sini burada qeyd edirəm. 123.16.60.48. Bax, bu şəkildə olmalıdır. Okey, bu hazır. Və biz bunun üçün nə edirik? Biz bu serveri domen kontrol eləmək üçün həmin domen kontrol rolunu bura yükləməliyik. Manage, add roles and features. Next, next, next. Active Directory Domain Services, bunu aktivləşdiririk, edirəm install, next, next, next. Lazımsa restart eləsin sistem. Bunu aktivləşdirdim ki, lazım olsa restart eləsin. Install və sistem əmən rollər başında yükləməyə. İndi biraz gözləməli olacaq, ola bilsin mən bunu qoyum pauzaya, vaxtınızı itirməmək üçün. Okey, domain controller rolu yükləndi. Burada yazılıb görürsünüz. Configuration installation succeeded, configuration required. Yəni, konfigurasiya ehtiyacı var. Okey. Konfigurasiya ehtiyacı varsa, bura görürsünüz üç bacağı. Bura daxil oluruq. Burada yazılıb. Promote the server to domain controller. Yəni, bu serveri biz domain controller etməliyik. Daxil oluram bura. Add a new forest. Yeni forestdirsə, yeni meşədirsə, əlbəttə ki, biz sıfırdan bunu yaradırıq. Domenin adı, yeni domen. Yeni domenin adı nə olacaq? Olsun adı test.local. Okey, bu da yeni domenimizin adıdır. Next. Okey, burada heç bir şey toxunmuruq. Sadəcə şifrə. Bax, bura şifrə verməliyik. Şifrə qoymalıyıq burada. Bu şifrəni də yadda saxlayın. Yəni, bu domen kontrolü bunu qaldırmaq üçün, axı bu domendə deyil, domen istifadəçi adı ilə daxil olmaq üçün şifrə tələb olunacaq. Eləyirəm next. Okey, bu elə konfigurasiyanı hazırlayır. Yəni, bu NetBIOS name-i əks etdirilməlidir, sadəcə test olacaq. Okey, next. Çox vaxt almır bu proses. Bir neçə saniyə bitirməlidir. Okey, bu database folderlardır. Yəni, database-lər, verilənlər, bazalar harada yerləşəcək? Log file-lar harada yerləşəcək? Sysvolume folder harada yerləşəcək? Yəni, bu domain controller də bunlar olur. Default olaraq bu folderlar yaradılır. Bütün məlumatlar burada yerləşir. Loglar və verilənlər bazası. Sən bilirəm, next. Okey, bu yenə də yoxlayır təkrar olaraq. Dəyəcək, burada prosesə verifying prerequisites for domain controller. Yəni, minimal tələbləri, ayarları bu sistem yoxlayır ki, bu serveri domain controller etmək olar, yoxsa yox. Baxın, burada yaşıl olmalıdır. Görürsünüz, nəticədə burada yaşıldırsa, deməli, hər şey normaldır. Bu isə sarı rəngdir. Bu sadəcə xəbərdarlıqdır. Xəbərdarlıq belə də, necə deyim, ciddi deyil də, yəni bu xəbərdarlığa düzdür, tanış olmalısınız, baxmalısınız, sistem nəyə xəbərdar edir sizi. Amma əslində, yaşıldırsa, bu kifayətdir ki, yəni siz bunu domen kontrol edəsiniz. Okey, bu inə onu domen kontrol edir, domen yaradır. Gəlin, biz bunu
Aha. Okey. Bitti, proses bitti. Yine sistem görsün, hemen server Perizagruska'ya gitti. Restart'a gitti. Gelin göz diye. Okey, server restart olundu. Daxil olurum bu servera. Bura fikir verin. Burada ne gedilməliyəm? Domenin adın test. Burada da administrator, yəni domenin administratorundan daxil olurum. Və yeni yaratdığım, bayaq yaratdığım şifrəni daxil edirəm bura. Gözləyək o server açılsın. Okey, server açıldı, özünə gəldi. Daxil olaraq local serverə və görürük. Həmin kompüter test local, yəni domen adı test localdır. Əla, domen controller hazırdır, domenimiz hazırdır. İndi isə bu kompüterə, bu serveri biz klient kimi həmin domen controller əlavə etməliyik. Bu hal-hazırda bu server bizdə, burdan da görə bilərsiniz ki, server work groupdadır. Okey, bunu biz əlavə edirik. Burdan əlavə edə bilərik. Change və yaxud buradan əlavə edə bilərik. Local server. Bura daxil oluruq. Change. Domenin adın test.local. Sonra administrator. Həmən bu bayaq birinci bizim domen kontrolü də yaratdığımız istifadəçi və onun şifrəsini qeyd edirik. Welcome to domain. Yəni bu serveri artıq biz domenə daxil etdik. Yəni bu serveri əlbəttə ki restart eləməliyik. Okey, server Perizagruska'ya getdi. İndi gəlin bura daxil olaq. Bax, fikir verin, bununla daxil olmuruq. Domenin adını qeyd edirik. Test. Ondan sonra onun username-in. Yəni, domen adminin administrator adını. Yəni, onunla daxil oluruq. Biz lokal adminlə də bura daxil ola bilərik. Sadəcə, biz bunu artıq domenə daxil etmişik deyə, elə o domen adminlə daxil olaq bura. Okey, biraz gözləməli olacaq. Okey, server açıldı, artıq bu server domendədir. Klient kimi domendədir. Əsas məsələdir, yəni həmişə fikir verin, domenə daxil eləyəndə hansı kompüteri, mütləq IP-lərə fikir verin, görürsünüz, domenə daxil olmursa hansı kompüter. Fikir verin, baxın, görün, bu DNS server hansı IP burada qeyd olunub. Mütləq burada sizin domen kontrolün IP-si qeyd olunmalıdır. O IP qeyd olunmasa, siz heç bir cür bu müştəri kompüterini serverə ya adi Windows 10-a, misal üçün, domenə daxil edə bilməyəcəksiniz. Bu nəzərinizdə olsun. Və salam, təşəkkür edirəm sizə. Sağ olun.